Salyan rayonunda malqaranın qarayara, bruselyoz və bu kimi yoluxucu xəstəliklərə yoluxmaması üçün vaksinasiya işləri həyata keçirilib. Bir neçə gündür nodulyar dermatit yoluxucu xəstəliyinin yayılma təhlükəsinin qarşısını almaq məqsədi ilə iri buynuzlu heyvanlar arasında peyvənd işlərinə başlanılıb. Rayonda 62 min baş iri buynuzlu, 186 min baş xırda buynuzlu heyvan saxlanılır. Bu qədər malqaraya rayonda fəaliyyət göstərən 17 sahə baytarıq məntəqəsi xidmət göstərir. Həmin məntəqələrin baytar həkimləri qəsəbə və kəndlərdə ev-ev gəzintilər aparır və fərdi təsərrüfatlarda iri buynuzlu heyvanlara vaksinlər vururlar. Vaxtı-vaxtına bütün iynələ vaksinlər hamısı vurulur. Xəstəlik təşkil edir ki, yoxdur bizim heyvanlərdə. Yoxlayırlar, vaxtında gəlib vaksinlər vururlar. İndi hal-hazırdadır, vaksin vuruldu. Gələcək xəstəliklərə qarşı. Sağ olsun. Peyvənd işlərinin aparılması üçün Dövlət Baytarlıq Xidməti tərəfindən rayon baytarlıq idarəsinə kifayət qədər lazımi dərman preparatları gətirilib. Hal-hazırda 18.300 başda nodulyar dermatit xəstəliyinə qarşı peyvəndləmə aparılıb. Bu da ayın mart ayının 3-dən başlamışıq bu işə. Hal-hazırda davam elətdirir. Bu ayın axırına kimi inşallah bu işlər yekunlaşacaq. Rayon Baytarlıq İdarəsinin rəisi Ramil Əmirovun sözlərinə görə, bu vaksinin vurulduğu heyvanın xeyli müddətə nodulyar dermatit xəstəliyinə yoluxma ehtimalı yoxdur. Belə ki, vaksin iri buynuzlu heyvanı bir ilə yaxın həmin xəstəlikdən qoruyur. Hələlik rayonda epizootik durum stabildir, heyvanlar arasında hər hansı bir yoluxucu xəstəlik qeydə alınmayıb. Onu da deyək ki, ötən il Respublikanın bir sıra ərazilərində, eləcə də Aran bölgəsində bu xəstəliyin müşahidə olunması ilə çoxlu sayda iri buynuzlu heyvan tələf olmuşdu. Pərvanə Əliyeva, Vüqar Məlikov, Salyan.